Redaksiyamıza Əhmədov Rüstəm, birinci qrup gözdən əlil olan vətəndaşımız müraciət etmişdi. Vətəndaş müraciətində bildirirdi ki, həm özü, həm də bacısında ikinci qrup gözdən əlillik var. Nərimanov rayon Fətəlixan Xoyski 123A ünvanında qeydiyyatdayım. Ailəliyəm, iki övladım var. Uzun illərdir ki, kirayədə qalıram. Kirayədə qalmağımın səbəbi isə 2005-ci ildən gözdən əl olduğum üçün mənzil növbəsindəyim. Amma buna baxmayaraq, bu 18 ildə hələ də mənzillə təmin olunmamışam. 2015-ci ildə rəhmətlik atamdan Güzdək kəndində miras qalan anamın adını olan torpaq sahəsini məcbur qalıb 17 min manata satdım. Xırdalan şəhəri Yedərev prospekti 240A ünvanında Abşeron City yaşayış kompleksində Dəmirbank yolu ilə 5 illik ipoteka şərti ilə 59 kvadrat ev aldım. Çox çətinliklə də olsa məcbur qalıb borc xərclə hər ay 852 manat Dəmirbanka aldığım evin kreditini ödəyirdik. 2017-ci ildə Qadir Mehdiyev adlı şəxs özünü mənə Gözdən Əlillər Cəmiyyəti sədrinin yaxın adamı olaraq Səmiyyər Abdullayevin yaxın tanışı kimi təqdim edərək istifadə edib məni inandırdı. İpotekada olan evimi məcbur edərək satdırıb məndən ümumilikdə 17.900 manat pul alıb 3 ay ərzində şəhərin Yasamal, Qaraqarayev ərazilərində 6 nəfərin rahat məskunlaşmağını nəzərə alıb Səmir Abdullayev səni 3 otaqlı mənzillə təmin edəcəyini söz verdi. Amma çox təəssüflər olsun ki, Mehdiyev verdiyi sözlərə sadiq qalmadığı üçün mən ondan pulumu geri istədikdə o mənə müxtəlif bəhanələr gətirərək 2019-cu ilə qədər Səmiyyər Abdullayevin Gözdən Əlillər Cəmiyyətinin müvəqqəti olaraq uzaqlaşdırıldığını, işinin məhkəmədə olduğunu bildirdi. 2019-cu ildən isə dünyada baş verən koronavirus pandemiyasının bəhanə edərək mənə bir gün bu işlərin reallaşdığını söz vermişdi. Hətta bu barədə dövlətin heç bir müvafiq orqanlarına müraciət etməməyimi məndən xahiş etmişdir. 2021-ci ilin oktyabr ayında isə Qadir Mehdiyev mənə dedi ki, mən neçə ildir ki bu anı gözləyirdim. Səmiyyər Abdullayev bütün gözdən əlilləri aldatdığı kimi səni də aldatdı. Və Qadir Mehdiyev 2021-ci ilin oktyabr ayında mənə dedi ki, uzaq ərazilərdən ev almaq istəmirsənsə 10.000 manat əlavə olaraq yenə də pul ver ki, 5 nəfər gözdən əlillərin adından məhkəmə yolu ilə Səmiyyər Abdullayevdən qanuni hüququ haqqımızı tələb edim. Əvvəl danışdığımız kimi Yasamal və yaxud Qaraqarayev ərazilərindən səni 3 otaqlı mənzillə təmin etsin. Amma onu xatırladım ki, bu proseslərə qədər 2021-ci ilin fevralın 5-i və aprelin 18-də özüm şəxsən Səmiyyər Abdullayevlə telefonla əlaqə yaratmışam. Və həqiqətən də Səmiyyər Abdullayev 2022-ci ildə inşası başa çatacaq Faiq Yusufov 140 ünvanında Sevinç MTK-nın 75 nəfər gözdən əlillər üçün inşa etdiyi binada mənzillə təmin olunacağımı mənə söz vermişdir. Səmiyyər Abdullayev biləndə ki, mən aidiyyəti orqanlara bu işlə bağlı müraciət etmişəm, korrupsiya və istintaq dövründə məni humanistliyə dəvət edib. Mənim məmnunluğumu nəzərə alıb, bu ilin aprel-may aylarında məni mənzillə təmin edəcəyinə və prokurorluq istintaq orqanlarına söz verib. Mən də Abdullayevin təklifini məmnuniyyətlə qəbul edib, məni bir gün sevindirib mənzillə təmin edəcəyini ümidlə gözləmişəm. Və onu da bildirirəm ki, Səmiyyər Abdullayev və Qadir Mehdiyev tərəfindən dəfələrlə aldadığıma görə məcbur qalıb 2021-ci ilin yanvar ayından onlarla bütün telefon danışıqlarımı istintaqa təqdim etmək üçün qeydə almışam. Səs yazılarını istintaqa təqdim etmişəm və diskdə baxış keçirilib. Mən Əhmədov Rüstəm, mətbuat vasitəsilə ölkə başçımız Cənab İlham Əliyevdən, Cənab Nazir Sahil Babayevdən və Cənab Baş Prokuror Kamran Əliyevdən özüm və ailəm adından birinci qrup gözdən əlil olaraq kömək istəyirəm.